Ata hapını aça bilmirəm ya, bu bir daha açsana. Oy. Bir daha var ya. Hapını orada açın ha kişi. Hapını öpüne koyacaklar. Öpüne kalksın. Anla kalksana sen, anla sana. Bizim kentte evde açırdılar da kişi. Adas, sen can oyu yerim. Sen fikir ver abi de, gözallığa bir tane fikir ver. Ama can oyayım, ben cevabla turist gelmemden durmuyor. Adas gelmez de ha. Bir can ne dersen can oyayım. Gol yoğunluqdur, gol be. Bak şey deyirəm də. O gün gətirmişdim balaları, özüm bizəndə DJ-ni yazan. Gətirib balalarla dedim ki, bir iki tiki yımaq yiyərik də zat. Dedi, bir dənə çay gəlsin var ya. Adaş, çay gəldi var ya, axırda şot bizə nə qədər gəldi çayın şotu? Nə qədər? 56 man. Adaş, dedim var ya, 56 man nə deyimadı ya, nə deyimadı? Bəxtər. Deyir var ya, 50 man üzümə tüfürmə bir deyim var. 50 manat çay pulu var, 6 manat da xidmət pulu. Dedi, mən nə qardın, ey sən? Bir dənə çayı gətirib abra qoydun da. Xidmət puluna bax, 6 manat. Daha bir dənə söz deyim. Deyin, ana kişi. Abra, heç vaxt turist gəlməyəcəm. Niyə ya? Bir dağlara bax, hamısını əyri çizdilər, ip çəkmişdilər cibə. Cibə bir dənə can oyayım, ip çəkmişdilər, hamısını əyri çizdilər. Bir də var ya, bir sən hansı adamlardan zəhləm gedir? Turist gəlməz da kişi, gəlirlər var ya, təbiəti yiyib, içib, batırıb çıxıb gedirlər var ya. Elə adamlara lənət olsun da kişi, mən zəhləm gedir adamlar görəndə var ya. Bu da qutarı bak kişi, elə adamlar var ya, bir qram insan cəmiyyətində yeri yoxdur var. Adaş, sigaret də qalmayıb ya. Sən düz idam. Əyim, mən bir dəfə gördüm ki, ərəb gəlirdə. Ha. Ərəblər var ya, can oyumcə, ərəblər var ya, onlar. Onlar kimi bespantovu millət yer üzündə ola bilməz var ya. Yaxşı. Gəlirlər oteldə var ya, qalırlar, yiyib içib, batırıb çıxıb gedirlər var ya. Elə millət mi olar ya? Olmaz ha, can oyum. Bu pomidor hara pomidordur ya? Uruguayın bırak, Uruguayın. Kimi pomidor da burada alıbsan? Bilgən nədər, qıqa, sən can oyuyalım. Bax, bir dənə diqqətlə, bak kimi. Deməli, iki də ərəb gördüm o vaxtı. Gəlib deməli oturdular. İt itdiqi ilə oturduğu yeri təmiz saxlayan. Ablar yubsan mı ya? Dədə yubsamı götür-görək. Bana bak. Deyirəm ki, ya it itdiqi ilə oturduğu yeri təmiz saxlayan. Bu ərəblər nə mənası gedər abi ya, can oyayım. Bizim də evdə lazımdı ya. Sağ ol, çox ərəblər, salqına can oyayım. Bunda içək var ya, bütün sənin timsalıqda bütün yaxşı olanların sağlığına. Qayılıb, sən düz içək, abi. Bir daha var ya, ərəblər kimi var ya. Ərəblər kimi var ya. Əmə, ha buradayım, ayağıma baxa, daha açma kadar oyuyum. Ya var ya, başıma gün vurup biter oldum, gedək mi ya? Cəyəqi, ərəblər bizdənlər dağlar. Adaş, bir dənə tema var, deyir ki var, ilanlar da zirvədədir, qartallar da. Kimisi sürünərək çıxır, kimisi süzülərək. Tutdu tema. Abı da tutdu, gəl. Andiş. Və gəl, ax var. Eylə, gəl, təbiyyəti qorumaq lazımdır. Çalış. Bir daha var ya.